Əziz müəllimlər, hörmətli şagirdlər və tədbir iştirakçıları. Bugünkü tədbirimizi məktəbimizin məzunu olan vətənimizin torpaqları uğrunda şəhid olmuş, kəndimizin fəxri, məktəbimizin adını daşıyan Ağayev Mehmanın doğum gününə yığışmışıq. Azərbaycan, Azərbaycan, ey vətənim, adışanlı vətənim, sən yəni özgün canı verməyə sünə hazırım, sən yəni özgün canı verməyə cümlə qadirim, büyük şəhli bayrağımla şəhidlərimiz. Yox, mənim üçün çətindir onunla tanışmaq. Mehman bizə qonşumuzdur, həmkəndçimizdir. O vaxtlar Yenikənd kənd orta məktəbi 8-ci məktəbinci məktəbin məzunu kimi əla qiymətlər oxuyurdu məktəbi. Sonra Bakıda Fiskəri Əzət Təmalibli Məktəbdə təhsilini davam etdirib. Oradan da Kerri Ağrıçı, Ali Hərqi, Mülmoşun komandirə məktəbdə qarşı olunub və təhsilini davam etdirib. Mən həmin illərdən onu Bakıda oxumuşam və o kez-kez Ədirşahla sağlıq edilmişim. Bizi kimizdir, Təngin Məsistə qeyrimdən. İnternetdə oxuduğu vaxtları həmişə bizim ətaxımını, universitetin və ətaxımızını gəlirdilər. Bütün bu xatirələr hamısından bilir, beynimə, deyirəm. Təkrarlandıran kimi bir həmin qaroş qarışmaq. Allah rəhmət etsin. Sonra bu hadisələr başından sonra, 2008-ci ildən sonra ermənilər özün torpaqlarını Azərbaycan ərazisində hücuma keçirilən ümumiyyətlə hadisələrin başlığını tapın ünvanlandırdılar. Və tarix kitabları böyük yazıb, bu şanlı bir tarixdir. Deyə bizim xalqımız həmişə ümid olmuşdur. Eyni zamanda həmişə fikirləşmiş ki, təkdən sonra olan tarixdir. Doğrudan mələtlədir. Ancaq torbaların qayıtmasında, ayın qayıtlarılmasında bu müharibədəndəki qədərlərinin silahla yox, ümumiyyətlə ki, belə olan əhsabın olduğunu deyilməkdir. Yəni, görüşən insan, inanan insan en gündə qələbə olur. 1992-ci ildə evdə rəsmişdir ki, o yavrumuz. Deməli, hər bir məktəbi qoxardıqdan sonra gəlir, tərkəzi, kansiyalıqın bağlı ilə toxunuşdur. Əlçıra bir vaxtlar üçün şükürsün, müharibəsi bildirir və belə deyilir ki, biz həmişə pis xəbərlə işləyirdik. Misal üçün deyirlər ki, bir tane öyrəni işğal olundu, tarixdən ki, yazırlar kitabı. Qoy dünya işsin, mehman gücündə, ürəklilər qurban olmağa hazır, vətənin mehman tək oğulları var, hər qarış torpağı azad edəcək. Bizim fəxrimizsən, cənab kapitan. Mərdlik, vətəndaşlıq, yurd yeri oldun. Elə zirvədəsən, elə yerdəsən, bütün anaların öz oğlu oldun. 3. Dayım hanı, fəryadıma niyə heç kim cavab vermir? Sarılanda gülümsəyən o şəklinə niyə sənin səsin gəlmir? Sarılmış üç rəngli bayrağına, gül qoxan tabusuna, baxanda gözlərim dolur, acıdan gözlərim dolur. Qurudan gözlərim dolur. Baba, oturma belə kədərli. Dayı, baxma belə qəmli-qəmli. Axı, dayı həsrətindəyəm. Nənə, dik tut başını. Ana, sil göz yaşını. Axı, dayım şəhiddir. Bu olan Təfiqə müəllimi sizdir. Hamınızı salamlayıram. Mənim üçün belə bir məclisdə çıxış edilmək həm şərəfdir, həm də ağırdır. Şərəfdir ona görə ki, dərs dediyim şagirdin. Belə bir qəhrəman olmasına, məktəbin onun adı ilə adlandırılmasına, cəmiyyətə layiq bir evlad olmasını görəndə, onun bu ad gününə yığışanda fəxr edirəm. Ağırdır ona görə ki, bir zamanlar qarşında oturan
məsum təbiyyətli, ağlı, əlaçı oxuyan bir şagird haqqında ikinci zamanda danışmaq çox çətindir. Amma mən onu deməliyəm ki, Mehman Ağayev oxuduğu sinif, hamısı yaxşı oxuyan uşaqlar idi, dəcəlli idilər, dəcəlliklər də var idi. Amma Mehmanda öz yaşına uyğun olmayan bir məsuliyyət, bir alicənablıq, bir qətiyyətlik vardı. Bunu hamı təsdiqləyə bilər, onun sinif yoldaşları da, tanışları da. Və çox böyük də dərsi maraq var idi. Bu hiss bəlkə də uşaqlara qəribə gələr indiki şagirdlərə. Mən dərs dediyim vaxtda heç vaxt onun dərsə hazır olmadığını görmədim. İndi onun bu qətiyyətdir, bu məsuliyyətdir, bu yaxşı xüsusiyyətlərdir. Onu öz rahat işindən, o belə Rusiyada hərbi vəzifədə idi, rahat işindən ayrı vətən torpağını gətirdi və şəhid oldu. Əlbəttə, şəhidlik ali mərhələdir, böyük mərhələdir. Allah yanında, hər yerdə onun məqamı ucadır. Lakin yenə də təkrar edirəm ki, bir insan kimi, bir şagird kimi mən onu həmişə yaxşı mənada xatırlayıram. Həmişə də gözümün qabağındadır. Özü də mənim üçün böyüməyib o. Həmişə hələ həmin mehmanlı, gülər üzlü, sakit təbiyyətli, qətiyyətli bir oğlan. Həmişə mənim gözümün qabağında belə gəlir. Mən onun ölüm xəbərini radiodan işitdim. O vaxt informasiya bu qədər çox deyildi. Sonra bir neçə ay yaşadı, ölüm deyəndə yaralanma xəbərini. Bir neçə ay yaşadı yaralanandan sonra onun, bilmirəm, təsadüfdürmü, yoxsa zərurətdirmi, ya qismətdirmi? Onun dəfn günü 26 iyunda təsadüf edir, 26 iyunda dəfn olundur. O vaxtı həmin gün silahlı qüvvələr günü deyildi. Vəziyyət başqa idi, cəmiyyət başqa idi. Onun ölümündən sonra bugün Azərbaycanın silahlı qüvvələr günü elan olundu. Bu da bir təsadüfdür, bu da bir uyğunluq ki, onun dəfn günü, yəni bu adam ölməyib, ölməzliyə qovuşub. Həmişə bir silahlı qüvvələr günü xatırlayanda onun da xatırlayırıq, onun xatirəsini də yad edirik. Bunun əlavə bizim məktəbimizin şəhidləri çoxdur, məktəbimizin qaziləri də var, qəhrəmanları da var. Bütün şəhidlərə, eyni zamanda bunların timsalında Azərbaycan şəhidlərinə Allahdan rəhmət diləyirəm, valideynlərinə səbir, dözüm diləyirəm və məktəbimizin şagirdlərində tövsiyəmiz odur ki, Mehman Ağayevin adını daşıyan məktəbə oxuyursunuzsa, onun adına layiq təhsil almalısınız və onun adına layiq cəmiyyətdə evlad olmalısınız. Bunu unutmayın. Solmayan, təzə bəli hələ ata olmayan, şəhid olub nişanəsi qalmayan bütün şəhidlərin bacısıyam mən. 5-6 bacısı olanların da, körpəsi qundaqda qalanların da, can üstə xəyala qalanların da, bütün şəhidlərin bacısıyam mən. Neçə başsız gələn bədənlərində, muradı gözündə gedənlərində, anası intihar edənlərində, bütün şəhidlərin bacısıyam mən. Ömrünün nizamı pozulanların, adı qanıyla yazılanların, məzarı ürəkdə qazılanların, möhləti, ağrısı, acısıyam mən, bütün şəhidlərin bacısıyam mən. Açıldı bu bölüm. Yenə bir ananın söndü çırağı, dayanıb bir ata kənarda üzgün, gəlibdir oğlunun qanlı sorağı. Necə dikdəyansın şəhidin yarı, onun sökədiyin dağa yağdı qarlar, yaşlandı bu gündən oldu o qarı, bu gündən başına qara şalvaqlar. İndi isə sözü ona verək. Şəxsiyyənə salamlayıram, dəvət edib üçün çox sağ olun. Rami mənim rəhəmin danışdır, mən siz qalmadır, Allah canınızı sağ olsun, zəhmət çəkmişsiniz. Çox sağ olun, Allah rəhəmin sizi hamıdır bənlərin. Sağ olun. Sənin fikirləşim, bu torpağı kim qoruyacaq? Bugün hamımızın anası da, bacısı da, namusu da, qeyrəti də bu torpağı da. Bu torpağda qalanın mərdi meydanda qalacaq. Məkanım cənnət, cənnət olsun uğur, qabrim nurla, nurla olsun uğur. Məkanım cənnət, cənnət olsun uğur, qabrim nurla, nurla olsun uğur. Bugün
yuxarla, qəsim etmanı. Əlindən qanından bir qırmə deyib, düşmənin yanına qəsim etmanı. Qay çatdın, üçrəngli bayrağımı zirvələrdə ucaqdın. Yurdumuzun üstündən qodun qara köyəni, məhfurqaqdan qorudur. Xilas etdiyin ölkəni, çiçəklənən ölkəmiz Gülistana oxşayır, üzün olmasan belə əməllərin üçün. Azərbaycan, vətən sağ olsun deyə, igidim var Azərbaycan. Bu torpağa qan tökmüşük, igid verir. İgid verib diz çökmüşük, sanmasınlar biz ölmüşük, İgidim var Azərbaycan. Gəldi yenə gözüm yaşlıdır, neçə neçə şəhid verdim, ağladım. Soruşmayın niyə gözün yaşlıdır, mən şəhidimə lay lay dedim, ağladım. Şəhid oldum, yerim gözəldi, zəki ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum.